Kanalımıza müraciət edən Sevil Mədətova 4 uşaq anasıdır. Övladlarını tək böyüdən ana maddi sıxıntılar içində olduğunu bildirir. Deyir ki, özü xəstə olduğu üçün işləyə bilmir, heç bir yerdən gəliri olmadığı üçün aylık kirayə haqqını da ödəyə bilmir. Vətəndaş Azərbaycan xalqından kömək istəyir. Təfərrüatlar video müraciətdə. Mən bir dəfə müraciət eləmişdim Azərbaycan xalqıma, millətimə. Yenə ona baxmayaraq bir ana kimi təzədən bir də müraciət eləyirəm. Yəqin ki, mənim də səsimi eşidərlər. Mən yenə vəziyyətimlə bağlı, uşaqlarımla bağlı, özüm xəstəyəm. Qınıyırlar ki, niyə işləmirsə, amma xəstəyəm. Gözümün görməməzliyi, gözlərim görmür, qrijam var, ayağımda problem var, yəni damarla bağlı. Neçə dəfələrlə həkimə getmişəm. Eksperimental, daha da oraya yazıblar, sırf damar cərrahı orada olduğuna görə oraya yazıblar. Yeriyə bilmirəm, biraz çox yeriyən kimi ayaqlarım şişir, sadəcə biri, bir ayağımda, o ayağımda problem olan ayağım şişir. Heç yerdən dəstəyim yoxdur, gəlirim yoxdur. Gözlərimlə bağlı neçə dəfələrlə müraciət eləmişəm ki, heç olmasa pensiyam olsun, pensiyalım uşaqlar üçün. Böyük vəzifədə oturanlara müraciət eləməm, çünki onlar bizə həddindən artıq pis gözlə baxırlar, dilənçə adı verirlər. Onlara müraciət eləmirəm, ancaq öz millətimlə, öz kasıb millətimlə, halbuki çörə qalmağa pulu olmayan insanlardan mən yenə imdad udurəm. Çünki onlar başa düşürlər, kasıb bir maatını bölür. 50 qəpik özünü götürür, 50 qəpik mənim kimi ailələrə verir. Amma imkanı insanlar eləmir. Sadəcə yenə xalqıma, kasıb xalqıma üzümü tuturam. Yenə müraciət edirəm ki, bir ana olaraq qabağınızda əlbəttə diz çöküb yalvarıram. Məcburam, buna məcburam. Çünki mənim övladlarım özümlə bərabər çöldə qalmağını istəmirəm. Düzdür, mənə deyirlər, apar at uşaqları bir yetimxanaya. Özündəki anam mən eləmərəm, ömür boyu eləmərəm. Uşaqlarımı nə yetimxanaya, nə küçəyə, heç öləcəklərsə mənlə bir yerdə öləcəklər. Yaşayacaqsa 4 balı bir ana bir yerdə yaşayacaq. Çox xahiş edirəm, köməkli gəlin evimizin puluna, yeməklərinə, məktəb geyimlərinə, məktəb ucu artıq yaxınlaşır. Qoy mənim də uşaqlarım təhsilindən qalmasın. Mənim övladlarım səhər yuxudan dururlar, məndən yemək istəyirlər. 10 qəpiklik yumurtanı belə məndən istəyirlər. Çarəsiz qalıram, aciz qalıram evlatlarımın qabağında. Ev yiyəsi gəlib, nəyi var yığıb aparıb hamısını? Nəyi var? Qalmışıq, bax belə bulun boş otaqda. Əşyalar onun önündə çıxartmaqla dedi ki, çıxardacağım, evimi gətirdi, remont eləm, min cür bəhanələr, yəni çıxartsın bizi buradan. Mən də buradan nəyə görə çıxmıram? Məktəb bir addım yoldur. Bizim evdən məktəbə 5 dəqiqəlik yoldur. Baxsadı 5 dəqiqəlik həmçinin o yoldur. Qonşular tanıyırlar, harasa bir yeri gedəndə uşaqlarımı tapışıra bilirəm, arxanacığına gedə bilirəm. Yəni ona baxmayaraq, necə deyim, valla, müraciət edirəm, baxırlar, amma nə olar ki, dəstək olun, kömək olun. Ən azından bizə baxanlar, bizə dəstək olanlar ailəvizi, anavızı, övladlarınızı gözünüzün qabağına gətirin ki, mən də bir anayam, bir qadınam. Ana oldum, qadın oldum, amma bu həyatda xoşbəxt olmadım. Oğlan atası bana zəng eləyir, deyir ki, mən boşansam, sən boşansan da mən aləmət verməyəcəm. Gedib 10 gün içəridə yatıb çıxacam, yenə alimətimi verməyəcəm. O qədər çarəsiz qalmışam ki, yoldan keçənə də yalvarıram.